Saleh Çamandaroğlu, 2. grup verilen 24. Cumhurbaşı istikametinde hareketli olduğum zaman Novaya Postu'nda sakla işareti verilmişti. Maşınımın devlet qeydiyyat nişancısı işli olduğuna göre, özümün de sürüklü vəsiqəm olmadığına göre korkup posta yan saxlamadım, sakla işaretine tabi olmadım. Getmişim Ələt istikametinde, Zaporovkada dayanırken polis əməkdaşları gəlib, orada mən götürüb, yan gətirdilər burada tutulur, məndən də 5 manam bir daha olmaz. Mən Məmmədov Kəmandar Ərəoğlu. İdarə etdiyim avtomobil 55, BN500 maşı avtomobili. Mən Gəncədən gələn zaman Kürdəmir postunda mənə saxlama işarəsi verdilər. Yol patrol xidmətinin işçilər saxlamadı. Saxlamamam səbəb oldu ki, yüküm artıq olduğuna görə, ona görə saxlamadım. Gəldim Novaya postunda yenə də gəldiyim kimi yüküm elə çox olduğuna görə saxlamadım, birbaşa sürdüm, gəldim. Zapravkada, zapravka edən zaman yol patrol xidmətləri məni orada saxladılar və apardılar Qaradağ postuna maşını qoydular ora. Oğlunuzun sürücülük vəsiqəsi yoxdur. İkinci qrup əlildir. O halda nəqliyyat vasitəsi idarə edir. Bir valideyn olaraq necə buna şərait yarada bilərsiniz? Bu günlər mən onu qoymaram rolda alında bir daha oturub idarə etsindir. Mən onu söz verirəm ki, bu günlər mən onu qoymaram rolda.